Ağstafada 14 yük maşını toqquşub. Hadisəyə yolun buz bağlaması səbəb olub. Ağır qəza nəticəsində xəsarət alanlar xəstəxanaya çatdırılıb. Təfərrüatlar sürətdə. Ağstafada yolun buz bağlaması səbəbindən zəncirvari qəza baş verib. Hadisə Bakı-Ələt-Qazax-Gürcüstan avtomobil yolunu Qarahəsənli kəndinin ərazisindən keçən hissəsində qeyd alınıb. Qırmızı körpü istiqamətində hərəkətdə olan müxtəlif marka və qabaritli bir neçə avtomobil Ağstafa çay üzərindəki körpüdən keçərkən yolun buz olması səbəbindən idarə etmədən çıxıblar. Nəticədə 14 yük maşını bir-birinə dəyib. Tırlardan 9-u daha çox zərər görüb. Qəza nəticəsində xəsarət alan 2 sürücünün vəziyyətləri ağır olduğundan dərhal xəstəxanaya çatdırılıb. Rusya'dan geliyoruz, Türkiye'ye gideceğiz. Ne oldu? Önümüzde kaza olmuştu. Buzdan nedeniyle. Biz ondan kaza nedeniyle durduk. Gelen arabalar birbirine girdi buzdan dolayı. Kaygan, yer kaygan, buz. Yolu durdurdular. Başta durduk. Arkada şu araçlar geldi, zaten bizim araca girdi. Bizim araca girince de makaslama olmaya başladı. Sadece duman vardı, sis vardı. O da yavaş yavaş geliyorduk. 50-60, 50-60. Burada buza düşende 60 kilometre sürat, frene basanda oldu 81 lambur. Buzda öyle olur da, öylesidir. Yani bu yola bir tuz atılsaydı, bir çakıl atılsaydı hiç ne olmazdı. Qəza nəticəsində tırlarda olan yük yola dağılıb. Qeyd edək ki, yük maşınları əsasən Rusiyadan ölkəmizə, oradan da Türkiyə marşrutu üzrə hərəkət edirlərmiş. Yolda hərəkət bir tərəfli bağlanıb. Hadisə yerinə Ağstafa rayon polis şöbəsinin, eləcə də Baş Dövlət Yol Polis İdarəsinin 9-cu tağımının əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.